hamı hörmətli qanazlılar, sizə göstərəcəyimiz Masazır qəsəbəsində 569 marşrutda dayanacağına 50 metr yaxınlıqda 2.8 so torpaq sahəsində 2 mərtəbəli 4 otaqlı belə bir gözəl həyət evi satışa çıxıbdır. Həyətin daxililəsini tanış edirəm. İlk öncə giriş qapısı, gördünüz kimi dəmir darvaza qapıdır. Burada trap qoyulub və mərkəzi kanalizasiya sisteminə birləşdirilib. Bu hissədə isə BSFQ üçün yer ayrılıbdır hardağı sadəcə qoyulmayıb. E, bu hissədə isə ağac və güllər əkmək üçün həyətin hər kəs sağ və sol hissələrində yerlər qoyulubdur. E, Yer tam ətdir. Bir 4 maşın rahatlıqla həyətə daxil ola bilər, hətta 5 maşın da daxil ola bilər. E, evin 4 bir tərəfinə keçmək mümkündür. Gördüyünüz kimi bu hissədə isə kombiçi yerinə bir tutulub. Evin sənədləri opsadı. Belə bir yerdir. Bu hissədə də kolektor üçün yer ayrılıbdı. Gördüyünüz kimi. İndi isə keçək evin daxilinə sizə tanış edim. Gördüyünüz kimi ev 6 daş kürsü üzərindədir. 1-ci mərtəbə belə kənarları abusovka daşları ilə bəzədilib, faylozlar qoyulub. Girərkən belə bir geniş dəhliz qarşımıza çıxır. Aldıcı isteyinə görə bu hissədə və yaxud da şey digər bu divarda e, paltar şqafı da yığdıra bilər. Qapıları, qapıcaftələri gördünüz kimi bahalıdır. Oboydan e, yığıla bilən bahalı oboylardır və zəngülüdür. Bura qonaq otağıdır. Hörmətli izləcilər, Evin qiyməti 94.000 manata satışa çıxıb və real müştərilə endirim olunacaq. Bura isə mətbəxidir. Ev ümumilikdə yeri laminatdır. Evin hündürlüyü isə 3 metrdir. Gördüyünüz kimi bütün pəncərələri öz həyətinə baxır. Bura 1-ci mərtəbənin sanitar qovşağıdır. Sanitar qovşağın mərtəbədə çox zövqlü seçilib. Mərtəbələr arası monolit betondur. Pilləkən taxtadır. Bura isə ikinci mərtəbənin dəhlizidir. Burada 3 yataq otağı və bir sanitar qovşaqdan ibarətdir. İlk öncə sanitar qovşağı göstərəm sizə. İkinci mərtəbədə də Hündürlük 3 metrdir. Bura bir yataq otağı. Yataq otağında gördüyünüz kimi həm tərəfi üst həyətinə baxır. Bura böyük yataq otağı. Bu evət evin ən gözəl üstünlüklərindən biri də ikinci mərtəbədən düz görününü görsənməsidir. Bura isə 3-cü yataq otağıdır və yataq otağından da heyvana çıxışı var. Xatırladım ki, qarşıdakı Qurtuluş 93 yaşayış kompleksidir, məktəb, bağça və müxtəlif yaşayış obyektləri həm o hissədə, həm də e, evin arxa hissəsində e, fəaliyyət göstərir. Bu həyət evlə bağlı ətraflı məlumat almaq istəyirsinizsə, bizimlə əlaqə saxlayın, kanalımıza abunə olun ki, satışa çıxan yeni evlərdən xəbərdar olasınız. Sağ olun, salamat qalın.